Xoş gördük, bəli, bir daha Qırğızıstanın paytaxtı Bişkekdən salamlayırıq sizi. Artıq məlum olduğu kimi dünəndən etibarən Azərbaycan Prezidenti İlham Əliyevin Qırğızıstana səfəri başlayıb. Səfər MDB dövlət başçılarının növbəti zirvə görüşündə iştirak məqsədi ilə həyata keçirilir. Bugün MDB liderlərinin Bişkekdə nələri müzakirə edəcəyi gözlənilir. Xüsusilə iqtisadi inteqrasiya MDB daxilində ticarət dövriyyəsinin artırılması və təbii ki, regional təhlükəsizlik məsələlərinin diqqət mərkəzində olacağı gözlənilir. Eyni zamanda proqramına əsasən deyə bilərik ki, MDB daxilində ekstremizm və terrorizmlə mübarizə 2023-2025-ci il proqramının təsdiq olunacağı, müzakirə olunacağı və güman ki, təsdiq olunacağı gözlənilir. Eyni zamanda MDB ölkələrinin, MDB-nin bir birlik olaraq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müşahidəçi statusu ilə daxil olması məsələsinin müzakirə ediləcəyi gözlənilir. Dünən Azərbaycan prezidenti ilə Rusiya prezidenti arasında iki tərəfli və geniş tərkibdə görüş oldu. Bu görüşdə regional təhlükəsizlik məsələlərinin müzakirə olunduğunu artıq bilirik. Gözlənilirdi ki, bugün Bişkekdə üç tərəfli görüş baş tuta bilər Ermənistanın iştirakı ilə, Ermənistan Xarici İşlər Naziri və Rusiya və Azərbaycan Xarici İşlər Nazirlərinin iştirakı ilə üç tərəfli görüşdən təəssüf ki, Ermənistan imtina etdi. Və bu Ermənistan tərəfinin bugünkü müzakirələrdə, eyni zamanda dünənki müzakirələrdə iştirak edib etməsindən asılı olmayaraq, Bişkekdə hər halda regional təhlükəsizlik məsələsi və təbii ki, Azərbaycanın yaratdığı yeni reallıqlar fonunda həm də məsələlərin diqqət mərkəzində olduğu və olacağı aydındır. Hələlik biz samiti və onun detallarını gözləməliyik. Bugün bu saata Bişkekdən deyə biləcəklərimiz bu qədər. Söz yenidən sizdə.